Buyurun. Hazır olun. Hazırım. Təbiətin könül açan min rəngi, min səsi var. Hər könülün min arzusu, min rəngli nəğməsi var. Bu arzular, bu nəğmələr, bu səslər bir saz kimi. Mənim solğun sözlərimdə heç dil aça bildimi? Hissim dərin, sözüm solğun, qəlbim geniş, sinəm dar. Məndən əvvəl doğulubdu sinəmdəki duyğular. Səhv atılan addımları sonradan anlayıram. Baxıb vicdan güzgüsünə özümü danlayıram. Siz, ey yanlış addımlarım, mənə dərdə saldınız. Mən sizinlə döyüşdükcə gün-gündən çoxaldınız. Mən haqq hesab istəyirəm. Gecələr gündüzümdən narahatam, narazıyam. Ömrüm boyu özümdən. Bizim sənət dünyasının 40-50 sazıyam. Bircə bundan razıyam ki, özümdən narazıyam.